Sən mənə təlbiyyə etsən, mən dünyanın barmağımda... Onun aldığı sadını taxsaydı da heç nə olmazdı. Hacı, tax, hacı, çıxart. Aycan. Bugün sən ad günündə. Bilirəm, de 5 dəfə edin sən. Ses düşür başına, dedim ay mənim, sesim düşsün onun da başına. Ay bunu başlaşsında nəzə... Nə olub, nə olub? Üstünə mənə saat alıb. Bilirim, oturum, takma, bir düşsə təmrəndə takma. Nə? Bilirsən, verən... Mən... Evrəm də bu üçün. Nə oldu az bunu? Lan... Bu ne? Ay... Çoruk çalır öyle bir.